Salam işıqlı insanların qaranlıq zindanda saxlandığı, qaranlıq insanların işıqlı yollarda at oynatdığı ölkənin suskun vətəndaşları. Azərbaycan Saat Radiosunun nefrində xəbər blokunun vaxtıdır. Bu gün də sizə Azərbaycan reallıqlarından mən Türkiyəli Azərtürk bəhs edəcəyim. İlham Əliyevin qərar qəbul edib bir ay sonra o qərarı ləğv etməsi artıq lətifəyə çevrilib. Amma Əliyev özü deyəsən bunun fərqində deyil. Cümə günü o bir müddət əvvəl şəxsən özü imzaladığı daha bir qərarı ləğv edib. Belə ki, Prezident İlham Əliyev Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının 2016-cı il 15 aprel tarixli qanununun tətbiqi barədə sərəncam imzalayıb. Dəyişikliyə əsasən İnzibati Xətalar Məcəlləsinin 189.2-ci maddəsi ləğv edilir. Qeyd edək ki, həmin maddədə dünyavi icbari ümumi orta təhsil üzrə dərs gününün şagird tərəfindən bir ay ərzində 7 gündən çox buraxılmasına görə valideynlərin və ya onları əvəz edən şəxslərin 100 manat miqdarında cərimə edilməsi nəzərdə tutulurdu. Nə deyək, şah sağ olsun, yəqin nəsə bildiyi bir şey var. Adil hökmdarımızın təhsilə qayğısı nəticəsində təhsilimiz çiçəklənməkdə davam edir. Bu günlərdə ali təhsil müəssisələrinə əvvəlki illərin məzunları üçün 2-ci və 3-cü ixtisas qrupları üzrə keçirilən qəbul imtahanının nəticələri açıqlanıb. Tələbə qəbulu üzrə Dövlət Komissiyasından verilən məlumata görə abituriyentlərdən 8 nəfəri 600-700 bal, 57 nəfəri 500-599 bal, 291 nəfəri 400-499 bal, 823 nəfəri 300-399 bal, 2140 nəfəri 200-299 bal, 10.270 nəfəri, yəni abituriyentlərin 75,158% isə 0,199 bal toplayıb. Xatırladım ki, əvvəlki illərin məzunları ötən illərdə keçirilən qəbul imtahanlarında iştirak etmiş, lakin müvafiq nəticələr əldə edə bilməyən və ya istədikləri ixtisasa qəbul oluna bilməyən abituriyentlərdir. Adətən bu abituriyentlər cari ilin məzunları ilə müqayisədə zəif nəticə göstərərək aşağı bal toplayırlar. Təhsil sahəsi üzrə ekspert Navatəli Qulamoğlu da əvvəlki illərin məzunlarının əsasən ötən illərdə özlərini sınayaraq müvəffəqiyyət qazana bilmədiklərini deyir. Ekspert bu qəbildən olan abituriyentlərin çox da yüksək biliyə malik olmadıqlarını vurğulayır. Göstəricilərin aşağı olmasının başlıca səbəbini bununla izah etməyə ədalətli olar. Mən keçən ilin may ayının testləri ilə bu ilkin may qəbulunun testlərini araşdırmışam. Bu il test sualları keçən ilə nisbətən çətin olub. Keçən il əvvəlki illərdə imtahan verənlərlə ilk dəfə qəbul imtahanı verən abituriyentlərin imtahan sualları arasında çox ciddi fərqlər vardı. Hətta tənqid də etdilər ki, abituriyentlər üçün təcili imtahan testləri hazırlansın. Həmin tənqiddən nəticə çıxarıb bu il imtahan sualları sərtləşdirilib. İmtahan göstəricilərinin aşağı olmasının digər səbəbini imtahan suallarının sərtləşdirilməsində axtarmaq lazımdır. Sözsüz ki, balların aşağı olması ölkədə təhsilin səviyyəsinin aşağı olmasının göstəricisidir. Bu məsələ bir mənalıdır. Bu elə problemdir ki, bütün müvəffəqiyyətsizliklərin mərkəzində dayanır. Yəqin ki, gənclərimiz ədəbiyyatdan Leyla Əliyevanın şeirlərini, Azərbaycan tarixi fəndindən isə Heydər Əliyevin həyatını yaxşı oxumayıblar. Şiddətlə qınayırıq o gəncləri. Vaxtı ikən Heydər Əliyev haqqında yazılan kitabların içindəkiləri cümlə bə cümlə əzbərləyən, bu kitabların çapına cani könüldən maddi yardım edən, hətta bir vaxtlar Heydər Əliyevin qurduğu rejimə sədaqətlə xidmət edib, öz xalqına zülm edən Naxçıvanın hazırda həbsdə olan keçmiş Milli Təhlükəsizlik Naziri Vəlil Əsgərovdan xəbər var. Onun vəkili Tofiq Allahverdiyev bu günlərdə onunla görüşüb, bu barədə reporta vəkilin özü məlumat verib. Onun sözlərinə görə sabiq Milli Təhlükəsizlik Naziri səhhətindən narazı deyil. Vəlil Əsgərov Naxçıvan Muxtar Respublikasının Pendensiyar Xidmətinin istintaq təcridxanasında normal şəraitdə saxlanılır. Onun heç bir problemi yoxdur. Hüquqlarını müdafiə etdiyim şəxsin səhhəti tam normaldır. Tofiq Allahverdiyev bildirib ki, Vəlil Əsgərov barəsində olan həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı apellyasiya şikayəti verilməyəcək. Bu, Vəlil Əsgərovun öz qərarıdır. Bu apellyasiya şikayəti verməyimi istəmir. Qeyd edək ki, 15 il Naxçıvan Muxtar Respublikasının Milli Təhlükəsizlik Naziri vəzifəsində çalışan Vəlil Əsgərov ötən ilin dekabr ayında işdən çıxarılıb. Bu il mart ayının 7-sində Naxçıvanda saxlanılan Vəlil Əsgərov barəsində həbs qəti imkan tədbiri seçilib. Daha sonra onun barəsində seçilmiş həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz edilib. Bu müddət ərzində Vəlil Əsgərov dəfələrlə indiki Dövlət Təhlükəsizlik Xidmətinə aparılıb və orada keçmiş işçilər tərəfindən alçaldılıb. May ayının 14-də isə yenidən məhkəmənin qərarı ilə Vəlil Əsgərovun barəsində həbs qəti imkan tədbiri seçilib. Görünür, Vəlil Əsgərova içəridə hər şeyi başa salıblar. Bu yaxınlarda ayağı sula ilişərək yıxılıb və dünyasını dəyişib xəbəri gəlməsə yaxşıdır.
Mayın 16-sında Bakı Ağır Cinayətlər Məhkəməsində bir daha qanunların, ədalətin üzünə tüpürüldü. Daha bir işıqlı ziyalı qara zindana göndərildi. Söhbət Vergilər Naziri Fazil Məmmədovun müşaviri Asif Cahangirovun şikayəti üzrə həbs edilən, Cinayət Məcəlləsinin 182-ci, külli miqdarda əmlakı ədə qorxu yolu ilə tələb etmə maddəsi ilə təqsirləndirilən şair Sada Şəkərlidən gedir. Belə ki, mayın 16-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əfqan Hacıyev şair Sada Şəkərliyə hökm oxudu. O hökmün sonunda bildirdi ki, bu ağır cinayət törətmiş residivist cəzasını ciddi rejimli müəssisədə çəkməklə 10 il müddətinə azadlıqdan məhrum edilsin. Sağ olsun, cənab Əfqan müəllim, çox humanist davranıb. Yaxşıdır, möhtərəm hakim bu ağır günah sahibinə orta əsrlərdə Almaniyada çıxarılan hökmlərdən biri kimi, məsələn, əlləri 8 yerdən, ayaqları 6 yerdən sındırılmaqla, dili kəlbətinlə çıxarılmaqla edam edilsin kimi bir hökm çıxarmayıb. Baxmayaraq ki, Sada Şəkərli bu cəzanı artıqlaması ilə haqq edir dəslində. Axı kimin nə həddinədir ki, Şahənşahın, onun ailəsinin korrupsiya əməlləri, mülkləri, talançılığı haqda kitab yaza. Onlar kimi düşünməyə, onların bu özbaşınalığına etiraz edə, bunu dilə gətirə, vərəqə köçürə. Böyük fransız mütəfəkkiri Voltaire fanatizm əsərində 300 il əvvəl kilsələrin, dini fanatiklərin idarə etdiyi Fransa və kilsələrin sifarişi əsasında insanlara ədalətsiz mühakimə edən fransız məhkəmələri haqda yazırdı. Dini fanatiklərdən başqa soyuqqanlı fanatiklər də olur. Bunlar isə susları yalnız onlar kimi düşünməmək olan kimsələrə ölüm hökmü kəsən hakimlərdir. Bu hakimlər insanlıq qarşısında obri fanatiklərdən qat-qat ağır susludurlar. Yer üzündə onlardan da alçaq kimsələr yoxdur. Onlar sağlam düşüncələrinin səsinə qulaq asıb düzgün hökmlər verə bilərdilər, amma bunu etmədilər. Unutmayın, başqa kişilərin qanunsuz göstərişlərini icra edən kişilərin fahişə qadınlardan heç bir fərqi yoxdur. Digər fransız yazar Victor Hugo isə deyirdi ki, bir günahsız insanı həbs edən polis, ona saxta ittiham oxuyan prokuror, bu ittihamı təsdiqləyən şahid, bu saxta ittiham üzrə kiməsə hökm oxuyan hakim bilməlidir ki, onlar evlərində fahişə saxlayırlar və onların arvadlarının alt paltarında günahsız kişilərin haqqı var. Açığı nəticə çıxaracağınıza ümid etmirəm, amma fransızlar ermənipərəstdirlər deyib rahat yatacağınıza adım qədər əminəm. İndi isə sizə bir Seyid balasının Yezid sayığı davranışından bəhs edəcəyəm. Söhbət bir vaxtlar Seyidliyi haqda kitab çap etdirən, adının mənası günahları bağışlayan olan Bakı Şəhər Baş Polis İdarəsinin rəisi General-Mayor Mirqafar Seyidovdan gedir. Bütün İslam titullarını adında ehtiva edən bu adam hələ Bandatdeldə çalışdığı vaxtlardan xüsusi qəddarlığı ilə ad çıxarmışdı. Prezident də onu bu xüsusi qəddarlığına görə dəfələrlə mükafatlandırmışdı. Məsələn, İlham Əliyev ona hələ Bandatdeldə rəis müavini işləyərkən igidliyə görə medalı ilə təltif etmişdi. Prezident ona inanırdı, onu daha yüksəkdə görmək istəyirdi. O tam istədiyi xarakterdə adamı tapmışdı, qan içən birini. Bu səbəbdən də o Mirqafar Seyidovu qısa bir müddət ərzində çalışdığı idarəyə, yəni Bandatdelə rəis təyin etdi. 2 il sonra isə ona polis general-mayoru, xüsusi ali rütbəsi verildi. Vəzifə artdıqca qəddarlıq da artdı, mərhəmət hissi yox oldu. İndi o daha bir addım yüksəlməyə tam haqq etmişdi. Bu səbəbdən də o 2014-cü ilin noyabr ayında Bakı Şəhər Baş Polis İdarəsinə rəis təyin edildi. Orada da bir xeyli günahsız insanın cibindən narkotik, evindən pulemyot tapdıqdan sonra prezident onu 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif etdi. Bu günlərdə isə o daha 2 ananın gözünü yaşlı qoydu, daha 2 gəncin həyatını məhv etdi. Qiyas İbrahimov və Bayram Məmmədovun. Bir neçə gün əvvəl isə bu gənclər Seyidovun onlara necə işgəncə verməsini ictimailəşdirdilər. İndi isə Qiyas İbrahimovun bu faktlarla bağlı izahatını diqqətinizə çatdırıram. 10 May 2016-cı il tarixdə günorta saatlarında Bakı Slavyan Universitetinin 2-ci korpusunda imtahandan çıxarkən, çıxış qapısından təxminən 30 addım aralanmışdım ki, başımın arxasından 5 zərbə vurdular. Zərbədən mən səndələdim, dərhal 2-ci zərbənin vurulduğunu hiss etdim və ağzı üstə yerə yıxıldım. Tez məni yerdən götürüb göy rəngli furqon formalı avtomobilə basdılar, hər iki tərəfimdə. Sürücü və ön tərəfdə mülki geyimli şəxslər var idi. Onlar mənə nə üçün heykəli yazdığımı irad bildirərək döyməyə və təhqir etməyə başladılar. Avtomobili Bakı Şəhər Baş Polis İdarəsinin həyətinə sürdülər. Buraya gələndə başa düşdüm ki, onlar polis imişlər. Məni sürüyərək böyük bir otağa gətirdilər. Həmin otaqda məni yenidən döyməyə başladılar. Döyən zaman ağır söyüşlərlə məni təhqir edirdilər. Onlar əsasən mənim hər yerimdən zərbələr vururdular. Ən çox isə şapalaq və əllərinin içi ilə başıma, boynumun arxasına vururdular. Vurulan zərbələrdən mən huşumu itirdiyimi hiss etdim. Qollarımı arxadan qandallamışdılar.
Sonra hiss etdim ki, üzərimə su tökdülər. Sonra biraz ayıldım. Mənə dedilər ki, iki nəfər hal şahidi çağırmışıq. İndi səndən narkotik çıxaracaq. Onlar da görəcəklər. Onlar mənim gödəkəmin sol cibindən nəsə götürdülər və narkotik deyə bəşdən danışdılar. Mən onu birinci dəfə görürdüm. İndiyə qədər heç siqaret belə çəkməmişəm. Dedim ki, əmin götürdükləri şey mənim deyil. Huşumu itirəndən sonra cibimə qoymuşuz. Bu zaman məni yenidən döyməyə başladılar. Ağrılar dözülməz idi. Bir müddət döyəndən sonra məni qarşıdakı otağa sürüdülər. Həmin otaqda Bayramı gördüm. Onu da döyürdülər. Qışqırıb Bayramı çağırmaq istəyəndə ağzımı tutub başımı vurdular. Qarnımdan zərbələr vurdular. Sancılan səsim batdı. Həmin an Bayramı otaqdan çıxartdılar. Məni yenidən döyməyə başladılar və tələb etdilər ki, heykəldən üzr istəyim. Gül qoyum Astevə gəlib çəksin. Mən isə öz növbəmdə imtina etdim. Onlar tələb etdilər ki, o zaman narkotik ittihamını etiraf etməliyəm. Mən imtina etdiyimdə məni yenidən döyməyə başladılar. Şalvarımı çıxardılar və dubinka ilə yaxınlaşaraq əxlaqsız hərəkət edəcəklərini bildirdilər. Mən məcbur olub saxta narkotik ittihamını qəbul etdim. Sonra bildirdilər ki, evimizə də gedib narkotik tapacaqlar. Mənə deyəcəklər, mən də deyim ki, filan yerə qoymuşam. Mən bildirdim ki, heç yerə narkotik qoymamışam axı. İstehsa ilə biri dedi ki, sən qoymamsan biz qoyarıq, sonra da taparıq. Yoxsa sənin ananı, atanı da tutub soxarıq içəri. Mənim yeriməyə də halım yox idi. Məni sürüyərək avtomobilə basdılar və yaşadığımız bir otaqlı mənzilə gətirdilər. Anam qapını açan kimi polislər zorla doldular içəri. Anamın yatağının altına narkotiki qoydular və sonra buradadır deyə tapdılar. Anam çox narahat idi. Mən onunla danışmağa cəhd etdim. İstəyirdim başa salam ki, bu siyasi bir işdir. Məni anamla danışmağa belə qoymadılar. Dərhal məni maşına basdılar və Bakışəhər Baş Polis İdarəsinə gətirdilər. Yolda məni yenidən döyməyə başladılar. Daha sonra saçımdan tutub üzümə tüpürməyə başladılar. Məni Bakışəhər Baş Polis İdarəsinə gətirdikdən sonra yenidən döyüb etiraf edici izahat, ifadə yazdırdılar ki, güya narkotik vasitəni Əşram adlı İran vətəndaşından almışam. Halbuki mən ümumiyyətlə Əşram adlı şəxs görməmişəm, tanımamışam və eşitməmişəm. Sonra məni Bakışəhər Baş Polis İdarəsinin rəisi Mirqafar Seyidovun yanına apardılar. Qollarım arxadan qandalda idi. Otaqda olan bir nəfər mənə dedi ki, otur. Mən oturmaq istədiyimdə Mirqafar Seyidov bildirdi ki, mənim qabağımda oturmurlar, diz sökürlər. Həmin an məni gətirən əməkdaş dizimin arxasından təpiklə vurdu və mən dizi üstə düşdüm. Mən qalxmağa cəhd edəndə Seyidovun yanında olan keçəlbaş biri kəmərimi çıxarmağa əmr etdi. Mənim saqqalımdan və saçımdan tutaraq kəmərimi çıxartdılar və kəmərimlə məni döyməyə, alçaltmağa başladılar. Məndən heykəli yazmaq üçün kimdən əmr aldığımı, kiminlə əlbir olduğumu, nə üçün belə etdiyimi soruşdular. Mən bildirdim ki, biz demokratiya istəyirik, o olmayanda etiraz edirik. Seyidov uca səslə, hanı sənin demokratiyan dedi. Bildirdi ki, sənin qohumlarının heç biri Qarabağda döyüşməyib, amma mən ayağımdan yaralanmışam. Belə söhbət və işgəncələr təxminən bir saata yaxın davam etdi. Sonra məni Nərmanov rayon polis idarəsinin müvəqqəti saxlama yerinə gətirdilər. İçəri daxil olan kimi oranın rəisi sən sənə heykəli yazan deyib məni vurdu. Mən yıxıldım, sonra onun yanında olan şəxslər məni döyməyə başladılar. Huşumu yenidən itirmişdim, bədənim çeymişdi. Sonra məni kamerama sürüdülər. Sübh tezdən rəis məni müvəqqəti saxlama yerinin həyətini apardı və həyəti süpürməli olduğunu bildirdi. Mən imtina etdiyimdə məni yenidən döyməyə başladılar, bədənimin hər yeri ağrıyırdı. Onlar məni müvəqqəti saxlama yerinin həyətini süpürməyə, siqaret kötüklərini yığmağa məcbur etdilər. Daha sonra ayaq yolunu da təmizləməyim üçün möhkəm döyməyə başladılar. Onlar ətrafdan gülüşərək telefonları ilə mənim şəklimi çəkirdilər. Bu işgəncə və qeyri-insani rəftar davamlı olaraq davam etdi. 12 May 2016-cı il tarixdə yenidən məni müvəqqəti saxlama yerinin həyətini süpürməyə, siqaret kötüklərini yığmağa məcbur etdilər. Bu zaman vəkilim Elçin Sadıqov həyətə daxil oldu və mənim işgəncəyə məruz qaldığımı gördü. Elçin Sadıqov bunu etiraz edəndə müvəqqəti saxlama yerinin rəisi onu zorla idarədən çölə çıxartdı. Get müstəntiq gələndə gələrsən dedi. Mən bu işgəncələr barədə 13